Hədə qorxu gəldə səni tutduracaq. A sən məni niyə tutdurursan? Mən nə edəmişəm? Mən haqqımı tələb edirəm. Uşaqlarımın haqqını tələb edirəm. Niyə məni tutdurursan? Sən məni tuta bilməzsən axı mən prezidentin əmri ilə gəlmişəm bura. Sən kimsən ki prezidentin əmrini çeliyəsən? Bir müddət əvvəl kanalımız vasitəsilə ölkə başçısına müraciət edən əskərimiz növbəti dəfə müraciət etməli olub. Əskərimiz ön cəbhədə döyüşdə olarkən 3 uşağı olan ailəsinə sosial yardım verilməsinə imtina cavabı gəlmişdi. Əskərin müraciətindən sonra yardımlı rayon icra hakimiyyətindən gəlib onları məhkəməyə verəcəkləri ilə hərbiçimiz iddialar səsləndirib. Növbəti müraciəti sizə təqdim edirik. Salamlayıram hər kəsi. Şuşadan və Şuşa məscidindən salamlayıram bütün Azərbaycan xalqını. Mən yenə sizinlə rahat edirəm. Ağayev Rahib Sabatxan oğlu. Mən 2 dəfə video çəkib paylaşmışam. Mənim video bəzən bəzilərini narahat edib. Hətta o gəlib bizdə hədə qorxu gəliblər. 200 man pul veriblər. Azər Xamiyev buna qorxu gəlib kişi məhkəməyə verəcəm. Mən sosial yardım barədə xalqıma, prezidentimizə müraciət eləmişdim. Mənim sosial hal-hazırda mənə sosial düşür. Özümdə döyüşçüyəm, könüllü döyüşçüyəm. Mənim sosial yardım, mən bura gələndə kəsmişdilər. Heç nədən. Gəlib deyiblər ki, görə mən yoxam orada. Hə, olmayayım da, orada yoxam demək, harada, hər haradayam, Bakıdayam və yaxud əsgərəm və yaxud döyüşçüyəm. Gəlib sosialımı kəsiblər. Hə, mən də xalqımdan, prezidentimizdən xahiş edirəm. Niyə mənim sosial yardımımı kəsirlər? Niyə mənə sosial yardım düşmür? Gəliblər babama, hədə qorxu gəliblər. Babam da yaşlı bir insandır. 66 yaşı var. 200 manat pul veriblər. Ki, narahat olma, uşaq gələndən sonra sosial yardımımı keçirəcəm. Bəs bəlkə mən heç gəlməyəcəm. Olmaz, qurbanım, sizə xahiş edirəm. Tək mən deyiləm. Yardımı da əməlli başlayır. Bax, belə hadisələr çox baş verir. Xahiş edilən prezidentimizdən, dövlət qurumlarımızdan ki, bu işlərə əl açsınlar. Şəxsən mən 3 uşaq atasıyam, sizə mənə bağışlayın. 3 uşaq atasıyam, mənə niyə sosial yardım düşmür? Hətta döyüşdəyəm, mən uşaqlarımı fəaliyyətlə dolandırmışam. Niyə? Zamin var. Sosialım, DSNF-nin müdürü. O, mən ona zəngi nömrəsini tapdım, zəngi elədim. Mənə bilirsən, nə dedi? Mənə qayıt dedi ki, sən ora niyə getmişsən? Dedim, necə yəni, niyə getmişsən? Dedi, sən ora niyə getmişsən? Problemləri həll eləməyə getmişsən. Necə yəni, kimisə haqqı yemirəm, kimisə pulunu almıram, kimisə demirəm ki, mənə pulu ver. Mən, dövlətin prezidentin mənə çağırıb bura. Mən prezidentimdən xahiş edirəm. Prezidentin ayırdığı mənə yardımdır. Sən niyə yiyirsən mənim yardımımı, körpənin yardımımı? O qədər elədi ki, körpələr az qalıb, sonun pulunu alıb yiyirsiniz. Bu haqsızlıq deyilmi? Bax, bu məscid var, bax, bu məscid. Allahın məscididir. Bu məscidə tanxarmışam. O, kim o körpələrin haqqını yiyir? Kim o haqsız yerə iş düzəldir? Bax, bu məscid ona sahib olacaq. Onu məhv eləyəcək.